إن الحمد لله نحمده ونستعينه ونستغفره نعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد عليكم السلام ورحمة الله Allah Azze ve Celle'yə həmd olsun, şükür olsun ki, Allah Subhanahu taala yenə bizi müvəffəq edib oturmağı, Allaha zikr etməyi. Yəni, həqiqətən, yəni, necə ki, bu sözü Allah Rasulü sallallahu aleyhi ve sellem buyurub ki, elm məclisləri nədir? Cənnət bağçalarıdır. Həsən şeyh, yəni cənnət bağçaları. Yəni, dünyanın cənnət baxçaları ilim məclisləridir. Yəni, Allaha zikr edən yerlərdir. Yəni, o yerdəki elm öyrənilir, o yerdəki Allah xatırlanır, Allah Azə və Cəllənin ayətləri oxunur. Və necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, وَمَشْتَمْ عَقَوْمٌ فِي بَيْتٍ مِنْ بُيُوتِ اللّٰهِ Ki, o kəs ki, o qövm ki, o insanlar ki, bir yerdə yığışıb Allahın ayətlərini oxuyarlarsa, يَتْلُونَ كِتَابَ اللّٰهِ Allahın ayətlərini oxuyarlarsa və yətədərasunəhu beynəhum onun fikrini öyrənərlərsə yətədərasa yəni onu dərs edərlərsə onu öyrənərlərsə yəni illə nəzələt əleyhimussəkinə onlara sükunət nazil olar qəlb rahatçılığı nazil olar və qəşiyyətumur rəhmə rəhmət bürüyər onları və həffətumul mələikə mələklər onları əhatəyə alar və zəkərahumullah fi mən ində Və Allah onları öz qatında zikr edər. Və həmin hədisin axırına deyir, Mən batta bihi əməluhu, ləmüsrə bihi nəsabuhu. Əgər kimin əməli gecikərsə, yəni kim elm məclislərində iştirak etməzsə, deyir ki, onun nəsəbi ona fayda verməz. Yəni, onun nəsli əcabəti ona fayda verməz. Yəni, nəsil əcabət insana fayda vermir. Ona görə insanların əksəriyyəti görsən ki, nəsil əcabətinə görə haqqı qəbul edə bilmir. Ona görə insana biraz nə lazımdır? İman tərbiyəsi lazımdır. İman tərbiyəsi, iman kişiliyi, iman cəsarəti, iman iradəsi lazımdır. Əgər insanda iman iradəsi olanda insan yəni, baxmır filan kəs mənə deyər, o biz kəs mənə deyər. İnsan baxır nəyə? İki Rəbbim mənə deyər. Allah mənə deyər. Hansı ki, məni yoxdan yaradıb. Mən heç nə idim, heç bir şey idim. Yaratdı, şəkilə saldı. Əlləzi xaləqə fəsəvvə. O Allah ki, səni yaratdı və səni surətə saldı, şəkilə saldı. Rəbbim mənə deyər bəs. Hansı ki, işlərimi idarə edən, məni yaradan, ruziləndirən, məni öldürən və sonra da məni dirildib öz huzurunda haqq hesab çəkmək üçün öz huzuruna gətirən Allah. Və həmin gün yəvmə lə yənfə umərun və ləbənun illə mən ətəllah bi qəlbin səlim. Deyir ki, o gün heç bir mal dövlət, nə də övladlar heç bir fayda verməyəcək. Nə mal dövlət, nə övladlar. Yəni, Subhanallah, bax, Allah Azə və Cəllə demədi valideynlər. Dedi, nə mal dövlət, nə də övladlar. Nəyə görə? Nəyə görə? Övlət fayda verir. Ha? Həsən şeyx. Yəni, insan ən çox onlar üçün çalışır. Ona görə. İnsan nə üçün çalışır dünyada? Ən çox. Mal dövlət üçün çalışır və övladlar üçün çalışır. Elə insanın fikri, zikri o deyil, ancaq. Yəni, Adəm övladı elədir. Adəm övladının, necə ki, Allah Rasulü sallallahu aleyhi ve sellem hədisdə buyurub ki, əgər bir vadi dolu qızılı olsa, deyər ki, ikincisi olsun. Adəm övladı doyan deyil. Adəm övladının gözünə doyduracaq, torpaq doyduracaq. Torpaq. Əlhəkumut təkəsur. Hətta zurtumul məqabir. Deyir, bu mal dövlət, bu övladlar o qədər başınızı qatdı ki, hətta siz öldünüz, getdiniz. Hətta zurtumul məqabir, qəbirləri ziyarət etdiniz. Yəni, siz də qəbir əhli oldunuz bir təfsirə görə. Yəni, adam başını qatır həqiqətən. Hətta bir gün görürsən ki, Allah qorusun, yəni, arxadan gözlədiyin qabaqdan gəlib. Eyyuhəl insan, innəki kədixun ilə Rabbi kədixən, fəmuləqi.
İnsan sən Rəbbinə tərəf gedən yoldasan, Allahla birdən-birə görüşəcəksən. Heç kimin yəni bəzən ölüm yəni ağlına belə gəlmir. Hətta yəni yataq xəstəsi, ölüm yatağı xəstəsi belə nə olur? Heç, ümid edir ki, duracaq ayağa. Ümid heç onun bəlkə də yəni çoxlarının ağlına gəlmir ki, bu yataq onun son yatağıdır. Ona görə ən gözəl şey bu dünyada iman tərbiyəsidir. Yəni və bu səni, yəni bu bizi dünyada sabit saxlayan, axirətdə sabit saxlayan hansı ki, yəni iman nurudur ki, yəni insan oyuna sabit qalır. Bax, yəni Allah Azəvə Cəllə Quran-ı Kərimdə buyurur ki, bir, Ya yuhəlləzinə əmən, udxulu fissilmi kəffətən. Ey iman gətirənlər, yəni İslam'a tam şəkildə girin. İslam'a tam şəkildə girin. Bu nə deməkdir? Yəni, insanlar əməl baxımından müxtəlifdirlər. Elə insanlar var ki, onlar namaz qılandır görsən. İnsan namaz qılandır. Yəni, namaz qılan nə deməkdir? Namaz qılan, fərz namazları qılandan söhbət getmir. Fərz namaz hamı qılmalıdır. Hamıya vacibdir. Qılmayan insan, vay onun halına. Vay namaz qılmayanların halına. Allah Azə və Cəllə buyurur ki, فخلف من بعدهم خلف اضاعوا الصلاه واتبعوا الشهوات فسوف يلقون غيا. Bir peyğəmbərlərdən sonra elə bir qövmlər gəldi ki, onlar namazları tərk etdilər, namaz qılmadılar və şəhvətlərə uydular. Onları qay cəhənnəmində Allah Azə və Cəllə yandıracaq. Və deyir, yəni namaz qılmamaq kafirlərin adətindəndir, müsəlmanların yox. Yəni Allah Azə və Cəllə onlardan soruşacaq kafirlərdən. Məsələkəkum fisəqar. Sizi bura salan nə idi? Onlar başqa əməllərlə bərabər namazı da deyəcəklər. Deyəcək, biz namaz qılan da deyirdik. Qayu ləm nəkum minəl musallin. Və ləm nəkum nutaymul miskin miskinə izizdirməzdik. Yəni, əlimiz ətaya vərdiş almazdı. Verən deyildik biz. Sədəqə verən deyildik. Ona görə Allah Rasulü sallallahu aleyhi ve sellem yəni, bütün hədis, çox hədislər var bu barədə. Sədəqə verənləri tərifləyib, Quran-ı Kərimdə Allah Azə və Cəllə onları tərifləyib və kim ki paxıldı onları nəyib, qınıyıb, pisləyib və həqiqətən infaq etmək adama böyük xeyirlər gətirir. Necə ki, İbn-i Qeym Rahimullah 40-dan çox faydasını gətirir sədəqə verməyin. Onlardan biri hətta insanın varlanması üçün sədəqə səbəbdir. Az sədəqə ver, Allah Azə və Cəllə sənə çoxunu qaytarsın. Ən fiq, ya Bilal, deyir ki, ey Bilal, infaq et, Bilal kim idi? Azam verən əhsən sənə. Yaxşı, əhsən, kasıb sahabə, qulu idi Bilal. Qulluqdan çıxan sahabi kasıb idi. Kasıba deyir ki, ən fiq, ya Bilal, ey Bilal, sən infaq et. Demədi, ən fiq, ya Üsmən, ən fiq, ya Əbəbəkir. Demədi onlara, Abu Bakır olsun, ən fiq, ya Abdurrahman bin Avf. Varlı sahabilərə demədi bunu. Dedi, ən fiqiyə Bilal. Dedi ki, ey Bilal, sən infaq et. Nəyə görə? Çünki elə əslində kasıbın daha çox ehtiyacı var infaq etməyə. Nəinki varlının? İndi gör, kasıb əgər infaq etməlidirsə, gör, varlı nə qədər infaq etməlidir. Ona görə iman, yəni hər insan sədəqə verə bilmir. Və hər insan oruç tuta bilmir, hər insan namaz qıla bilmir, yəni sünnət namazlarını çox qıla bilmir. Yəni, amma o Allah Azə və Cəllənin şəriətini tam şəkildə qəbul etməlidir, tam şəkildə təslim olmalıdır. Və onda bu ruh, bu istək olmalıdır ki, yəni deməlidir ki, Allah Azə və Cəllə mənə nə idisə mən qəbul edəcəm, nə olur olsun. Quran-ı Kərimdə nə əmr varsa mənim üçün qəbuldur. Tərəddüd etmədən, ağlı önə çəkmədən. Demək ki, bu nəsə ağlı uyğun gəlmir. Bu nəsə, yəni, belə deyil. Ağılla bu belə götürülmür. Belə yox. Və ləv künnə nəsməv, əv nəqilu mə künnə fi əshab-ı səir. Əgər biz dinləsəydik, Allah Azə və Cəllə kəlamını sonra əql edib ona əməl etsəydik, cəhənnəm əhli olmazdıq. Deyəcək ki, cəhənnəm əhli deyir bunu. Ona görə iman tərbiyəsi mütləqdir insanda.
Əsas iman tərbiyə. Əgər insan iman tərbiyəsi ilə tərbiyələnərsə, o insan ölənə qədər ona nə yoxdur? Yəni ona yəni qorxu yoxdur. Və iman tərbiyəsini əldə etmək üçün nə etmək lazımdır? Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, İmam Əhmədin rivayət etdiyi hədisdə innal imana la yakhlaqu fi jawfi ahadikum kəmə yaxlaqu thawb. İki, iman sizin qəlbinizdə köhnəlir. Yəni, içinizdə olan iman köhnəlir. Necə ki, paltar köhnəlir. Diqqət elə, iman köhnəlir. İman köhnəlir. İmanı təzələmək lazımdır. Yəni, deyirlər ki, ya Rasulullah, bizə nə əmr edirsən? Deyir ki, fəsəlullah ən yücəddidə imanakum fi qulubikum. Allahdan istəyin ki, sizin qəlbinizdə olan imanı təzələsin. Birinci dua. Deyin, Allahım imanımı təzələ. Allahım imanımı təzələ. Yenilə imanımı. Yəni, bizim ruziyə dua etdiyimiz kimi, ondan daha çox imanımızı təzələməyə, dua etməyimizə daha çox ehtiyac var. Çünki ruziyə imana tabidir. Ruziyə iman. Həmçin, ruziyə yazılıb. Ruziyə yazılıb. Ona görə, alimlər deyirlər ki, bütün xeyirlər İki şey üzərindədir. Bütün xeyirlər iki şey üzərindədir. Birincisi, faydalı elm. İkincisi, salih əməl. Və şəriət də bizi bu iki şeyə, biz müvəffəq olaq deyə qapıları bağlamaq üçün bizi iki şeydən çəkindirib. Ki, o iki şey nədir? Şübhələr və şəhvətlər. Sən, aleykum. Şübhələr insanı qoymur ki, insan faydalı elm öyrənsin. Elmini ifsad edir, fəsad edir. Şəhvətlər, istəklər qoymur ki, insan neynəsin? Əməl etsin, əməl. İnsan əməl edə bilmir. İnsan günaha düşdü, əməldən məhrum olur. Bax, nə qədər rəvayətlər var sələflərdən. Keçmiş alimlərdən, sələflərdən keçmiş alimlərdən, sahabələrdən, tabiinlərdən, ən xeyirli nəsildən. Bir günah edəndən sonra 6 ay gecə namazı qıla bilmədim. Bir günah edəndən sonra filan əməl məndən qalxdı. Bir deyir ki, Sufyan Əs-Səvri rahimahullah deyir ki, utitu fəhməl Qur'an. Deyir ki, mənə Qur'anın fəhmi verilmişdi. Yəni, mən Allah Azəvə Cəllə ona fəhm vermişdi, qəribə istinbatlar edildi. Qəribə, yəni, Qur'an sünnə, səhih qaydalar üzərində. Davabitlər, qavaidlər üzərində. Deyir ki, fələmmə qabiltu surratə minə sultan sulibduhu. Deyir ki, o vaxt ki, sultandan hədiyə qəbul etdim, məndən qalxdı, deyir o. Deyir, onlar heç vaxt sultandan hədiyə qəbul etməzdilər. Deyir, çünki onlar hədiyə verib, öz dünyaları ilə bizim dinimizi əlimizdən alırlar. Dünyalarını verib, yəni, dünyası ilə bizim dinimizi əlimizdən alırlar. Yəni, bu, yəni, mühüm məsələlərdən biridir. Xüsusən elm əhli üçün, xüsusən elm öyrənən insanlar üçün və xüsusən dəvət əhli üçün. Deyir ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurur ki, deyir ki, Lə təqumu sa'atu həttə təəkulə ba'dukum kəlbəqar. Deyir ki, qiyamət qopmaz, hətta sizdən bəziləriniz İnəklər kimi yeməyincə. Yəni, sizdən bəziləriniz inəklər kimi yeməyincə qiyamət qopmaz. Dedi ki, va innal baqara ta'kulu bi alsinatiha. İki inəklər də dili ilə yeyirlər. Yəni insan əgər dili ilə bəzədib yəni ruzi əldə edirsə, yəni bu bəzbəxçilikdir. Necə ki Sa'd radiyallahu anhu öz oğlu bunu danışanda oğluna yəni, bu nəsiyyəti edir və bu hədisi gətirir. Deyir ki, dilinlə heç vaxt yemə. Ona görə hətta alimlərə sələflən varid olub ki, onlara yəni, dininə görə hörmət edib harasa qabağa edəndə deyib ki, mən bura gəlmişəm malımla almaq üçün, dinimlə almaq üçün yox. Yəni, bu şeylər iman tərbiyəsidir. Və həmçin Allah Rəsulullah sallallahu aleyhi və səlləmə deyirlər ki, ya Rəsulullah, deyirlər, bizə iman təzələnməsi üçün nə məsləhət görürsən? Deyir ki, əksiru min qovli la ilahə illallah.
Deyir ki, la ilahə illallah sözünü çoxaldın. Diqqət et, bax, ey işdə işləyən, ey usta qardaşım, ey maşın sürən qardaşım, ey hər hansı bir işlə məşğul olan qardaş və ya hamımıza aiddir məsələ. Xüsusən işi başı işə qarışan insanlara, la ilahə illallah sözünü çoxald. Deyin, la ilahə illallah hər gün. Zikirdir bu, ən fəzilətli zikirlərdən biridir. Hətta diqqət et, duaları qəbul olunan zikirlərin əvvəlinə, görəcəksən ki, hamısının əvvəlində la ilahə illallah kəlməsi var. Yəni, la ilahə illallah nə deməkdir? Allahdan başqa ibadətə layiq məbud yoxdur. Yalnız ibadət haqqı Allaha aiddir. Bütün məxluqat buna görə yaranıb. Və mə xələqtul cinnə və insə illə liya'budun. Mən yalnız insanları və cinləri yalnız mənə ibadət etsinlər, məni ibadətdə təkləşdirsinlər deyə yaratdım. Allahu ləzi xələqə səbə səməvəti və minəl ardı misləhunna yətənəzzəl əmru beynəhunna li tə'ləmur. Allah 7 qat göy yarad, onun mislində yeri yaradım. Allahın əmri onun ikisi arasında nazil olur. Nə üçün? Siz öyrənəsiniz. Yəni, lə iləhə Allahı, li tə'ləmur ənəllâhə lə kulli şeyin qadir. Allah hər şeyə qadir olduğunu. Diqqət elə burada, la ilahə illallah dəlil nədir? Soruşacağım, sual var burada. İki, لِتَعْلَمُوا أَنَّ اللّٰهَ لَا كُلُّ شَيْنْ قَدِيرٌ Allah her şeye qadir olduğunu biləsiniz deyə. وَأَنَّ اللّٰهَ قَدْ اَحَاطَ بِكُلُّ شَيْنْ عِلْمًا Allah her şeyi ilminə əhatə elədiyini siz biləsiniz. Amma la ilahə gəlmədi. Bu tək ilah elə bilir də bu xüsusiyyətdə. Dəlil mi? Bildim mi? Ha? Misal üçün nə? Yox, bu ayədə. Bu ayədə dəlil. Yəni, biz la ilahə dəlil gətiririk bu ayədə. Ki, لِتَعْلَمُوا Amma rububiyyə gəldi, uluhiyyə gəlmədi. Rububiyyət şeydir ki, uluhiyyə də olsun. Rububiyyət uluhiyyətin vasitəsidir. Məqsəd nədir? Uluhiyyətdir. Məqsəd Allaha ibadətdə təkləşdirməkdir. Yəni, dinlərin gəlmə məqsədi, yəni Quran-Kərimin ayəsidir, dinlərin gəlmə məqsədi Allaha, yalnız Allaha ibadət etməni insanlarda gerçəkləşdirməkdir, təhqiq etməkdir. Onları ona dəvət etməkdir. وَلَقَدْ بَعَثْنَا فِي كُلُّ اُمَّتِ رَسُولًا اَنْ اِعْبُدُ اللّٰهِ وَاِشْتَنِبُ الطَّاغُوتِ Biz hər bir ümmətə, bax, bütün ümmətlərə rəsul göndərdik, nəyə çağırsın insanları? Demədi, insanlara çatdırsın ki, yalnız yaradan Allahdır, yalnız ruzu verən Allahdır, yalnız idarə. Yox, dedik ki, insanları Allaha ibadətə çağırsın. Ona görə biz peyğəmbərləri göndərmişik. Deməli, məqsəd nədir? Uluhiyyə təvhididir, yəni Allaha ibadətdə təkləşdirməkdir, Allaha ibadət etməkdir. Çoxu insanlar deyir ki, mən Allaha şükür edirəm, mən zikir edirəm, yəni mən deyirəm ki, Allahım sənə şükürlər olsun, deyirəm ki, Allahım, həqiqətən bütün işlər sənin əlindədir, yaradan sənsən, ruzu verənsən, o bütün hətta kafirlərdə belə var. Yəni, bu ilə insanın imanı ölçülmür. İnsanın imanı Rəbbinə ibadəti ilə ölçülür. Nə qədər Allaha ibadət edirsən? Bax, Allah Azəvə Cəllə buyurur ki, وَلَكِ كُونُوا رَبَّنِيِينَ وَلَكِ كُونُوا رَبَّنِيِينَ Siz Rabbaniçi olun. Allah Quranda deyir. وَلَكِ كُونُوا رَبَّنِيِينَ بِمَا كُنْتُمْ تُعَلِّمُونَ الْكِتَابَ بِمَا كُنْتُمْ تَدُرُسُونَ Öyrəndiyiniz, öyrətdiyiniz və öyrəndiyiniz kitablarda, elmlərdə Rabbani olun. Yəni, o elmlər sizi Allaha ibadətə götürsün. İman tərbiyəsinə götürsün. Yəni, sən elm öyrəndin, amma əməl etmədin, bu fayda verməyəcək. Yəni, öyrəndin, nəsə bildin, əməl edəsən, gerçəkləşdirəsən, o Rabbani olasan. Yəni, alimlər burada iki dənə, İbn-i Qeym, rahiməhullah, böyük alim, İmam Şəmsüddin İbn-i Qeym, rahiməhullah, yəni, bunun iki dənə təfsiri var, deyir. Birinci təfsir odur ki, Rabbani ol, Yəni, insanları asan elmdən neynə tərbiyyə et? Necə ki, bu, İmam Buxaridən nəql olub həmçinin və ondan qabaq ki, tabinlərdən də nəql olub. Yəni, Rabbanilər o kəsdədir ki, insanları böyük elmdən başqa, yəni kiçik elmdən, yəni asan elmdən insanları, asan məsələlərlə insanlara izah edib başa salarlar, öyrədərlər. Rabbanilər bunlardır. İkinci, Rabbani, yəni, Rab sözü nə mənadadır? Rab iləhi mənasıdır. Yəni, Rəbbivə bağlı ol, ey müsəlman. Kunu Rabbəniyin, Rabbaniçi ol, ey müsəlman. Allaha bağlı ol, ey müsəlman. Əgər Allaha bağlı olsan, sənə ölüm yoxdur. Sənə, yəni, ölüm yoxdur nə mənada? Yəni, sənə azmaq yoxdur.
Zaval yoxdur sənə. Təsəvvür etsən, Allahdan yapışmışsan, Allahla bağlamışsan. Allah Azəvə Cəllə o bağa nə deyib? O ruvatul vüsqa. Möhkəm bağ deyib. Və ətəsimu bi həblilləhi cəmiyən və lə təfərraqu. Allahın ipindən möhkəm yapışın. Ya quləm, Allah Rəsulü sallallahu aleyhi ve selləm, cavan uşağa nəsiyyət edir. Deyir ki, ya quləm, ey oğlan, kime nəsiyyət edir? İbn Abbas'a, İbn Abbas əmsi oğlu çox istəyirdi onu. İbn Abbas Allah Rəsuluna sevimli olur. Ona görə ona dua edirdi. Və o deyir ki, Allahım, fəqihü fiddin və allimhü təvil. Allahım onu dində fəqih et, dini başa düşən et. Ona Qur'anın təfsirini öyrət, təvili öyrət. Və deyir ki, ya huləm, inni uallimukə kəlimət. Mən sənə bəzi kəlimələr öyrətəcəm. Bax, Rabbani tərbiyə. Övlada tərbiyə verirsənsə, bu ayələr, bu hədisi öyrət ona. İbn Abbasın hədisini. İnşallah biz qrupda da paylaşarıq. Həmin hədisi. Rəhmət olsun, paylaşarsınız. Allah səbəb etsin. Deməli, deyir ki, mən sənə bəzi kəlimələr öyrətəcəm. Nə deyir? Allaha qoyur ki, Allah səni. Biriniz deyir ki, İzə səəltə, fəsəlillah. Birinci, əgər istəyəndə Allahdan istə. İzə istəəntə, fəstəin billah. Yardım istəyən Allahdan istə. Bax, diqqət elə, bu gözəl tərbiyəyə. Vallahi, bu tərbiyə bugün böyüklərə olmaz tərbiyədə nəyə kimi, kiçiklərə. Görürsən ki, insan bir problemə düşən kimi tez kimsə ağlına gəlir. Birinci, filan kəs. Niyə sənin birinci Rəbbin ağlına gəlir? Niyə sən birinci Rəbbivə bağlı deyilsən? Çünki tevhid zəifdir ona görə. Əgər tevhid güclü olsa, birinci Rəbb yada düşəcək. Allahım, sən özün yardım et. Çünki yardım edən insanlara da yardım edən kimdir? Allah Azəvə Cəllədir. Qulilləhummə məlikəl mülktu, til mülkə mən təşəu, tənzi'ul mülkə min mən təşəu. De ki, ey mülkün maliki sahibi olan Allah, sən istədiyinə mülkü verərsən, istədiyinə alarsan. Bu Allahın əlində olan bir şeydir. Ona görə insanın bax, tərbiyə Allah Rəsul uçağınca tərbiyə etdi tohid üzərində. Allaha bağladı birinci onu. Deyir ki, izə səəltə fəsəlillə və izə istəəntə fəsəin bilir. İstəyəndə Allahdan istə. Yardım istəyəndə yalnız Allahdan yardım istə. Və sonra deyir ki, ehfəz illə, ehfəz illə. Birinci ehfəz illə, ehfəz illə. Ehfəz illə, təciddühü, dücəhəz. Cəzakallah xeyir. Deyir ki, Allahı qoru ki, onu qarşında tapasan. Allahı qoru ki, Allah da sənin qorusun. Allahı qarşında tapmaq nə deməkdir? Yəni, bir şeyə ehtiyacın olanda Allah sənin köməyində olsun. Deyir ki, ta'arraf ilallah fərraxa ya'rifkə fişiddə. Diqqət et burasına, ey iman əhli. Gör, bizim üçün nə gözəl nümunə var. Deyir ki, Allaha asanlıq vaxtı yönəl ki, Allah da sənə çətinlik vaxtı yönəlsin. Çoxu insanlar görürsən ki, çətinlik vaxtı Allah yada düşür. Nə oldu? Asanlıq vaxtı yaddan çıxmışdı. İndi bəla vaxtı yada düşdü. Ona görə Yunus əleyhissalamın duasının qəbul olmağı səbəbi nə idi? Bax, bu məsələ idi. Yunus əleyhissalam, bilirsiniz, balığın qarnında balıq udmuşdu, balina udmuşdu onu. Deyir ki, lə iləhə ilə əntə subhanəkə inni kuntu minəd zalimin. Deyir ki, səndən başqa ibadətə layiq məbud yoxdur, deyir sən lə iləhə illallah. Lə iləhə illallah. Bu dua nədir? Duanın qəbul olmaq səbəblərindən. Yoxsa bunun da qabağına nə gəldi? Lə iləhə illallah gəldi. Lə iləhə illə ənt. Səndən başqa ibadətə layiq məbud yoxdur. Subhanək. Sən pak və nöqsansızsan. Allaha tərəflədi. Uluhiyyətlə və rububiyyətlə. Və sonra dedi ki, İnni kuntu minə zalim. Və özünü, öz nəfsini aşağı gördü. Peyğəmbər olmağına baxmayaraq, Rəsul olmağına baxmayaraq, dedi ki, mən özümə zülm etmişəm. Məni buradan bit qutar. Və mələklər bax nə deyir? Deyir ki, ey Rəbbimiz, bu tanış səsdir. Bu tanış səsdir. Yəni, bu daima sənə yalvaran səsdir. Buna icabət et. Buna icabət et. Yəni, Yunus daima sənə avvabdir. Sənə qayıdan, sənə dua edən quldur. Ona görə insan, iman tərbiyəsi ən mühüm şeydir insanda. Əgər insanda iman tərbiyəsi varsa, əlhamdülillah. Elə o səbəbdir ki, iman tərbiyəsi insan axırı da xeyirli olacaq. İnnəməl əməlu bil xavatim. Əməllər sonuncuya bağlıdır. Əgər sonuncuya bağlıdırsa, sonuncu əməllər də insanın həyatının gedişatına bağlıdır. Necə ki, hədisdə Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurur ki, mən əşə alə şeyin mətə aleyhi. Və mən mətə alə şeyin boyta aleyhi.
Əgər kim bir şey, bir əməl üzərində yaşayarsa, o əməl üzərində də vəfat eləyər. Əgər kim hansı əməl üzərində vəfat edərsə, o əməl üzərində də qiyamət günü qalxar. Necə ki, həcdə bir kəs, bir kişi həcc edəndə dəvəsindən yıxılıb ölür. Allah Rəsulü sallallahu əleyhi və səlləm deyir ki, onun başını örtməyin. Yəni o həcdəki kimidir. Fə innəhu yəti yevməl qiyaməti mulabbiyan. Deyir ki, o qiyamət günü təlbiyə edərək gələcək, diriləcək. Yəni sanki həcdəki kimi diriləcək. Bax, salih əməl üzərinə getməyin faydası. Salih əməl üzərinə getmək üçün insan gələk həyatını salih yaşasın. Yoxsa gah belə, gah elə yox. Elə insanlar var. Alimlər deyir ki, imanı ayaqda saxlamağın üç əsas səbəbi var. Birincisi, nəfsi hər şeydə tabi olmamaq. Nəfsə hər şeydə tabi olmamaq. Nəfs hara gedirsə, sən ora gedirsən. Nəfs hara gedirsə, biraz dünən ki, biraz gözdə burada. Bunu etmə. Nəsiyyət et. Ona görə Allah Rəsulullah hər cümə xütbəsinə çıxanda nəfslərin şərindən Allaha sığınır. Deyir ki, Allahım, nəfslərimizin şərindən sənə sığınır. Nəfs hara getsə, sən də ora getsən, nə olur? Nəfs insana, innə nəfsə, ləəmmərətun bissu. Demədi, ləəmirətun bissu. Demədi, nəfs insana pisliyi əmr edir bir dəfə, iki dəfə. Yox, ləəmmərə. Ləəmmərə o deməkdir ki, daima. Yəni, insana pislikləri əmr edir nəfsi insanın. Əgər insan açsa nəfsin istəyini Allah qorusun. Yəni, şeytanın istəyi bu deyilə. İkincisi, kiməsə bağlı olmamaq. Diqqət elə buna. Min abdalil avdiyyətil batil əl-ğuluv fil afadil. Ən batil dərə İbn Qeym rahimullah buyurur ki, böyük alim, ki, insanın salih insanlar haqqında həddi aşmasıdır. Və yaxud da kiməsə bağlı olmasıdır. Görürsən ki, o insan imanı zəifləyəndə bununla iman zəifləyir. Və yaxud kiməsə görə imanı tərpənir bunun. Kiməsə görə məhcidə gəlir, kiməsə görə məhcidi tərk edir. Nə olur sənin Allahla tohidin? Hanı sən demək, kiməsə ibadət edirsən, Allaha yox. Bugün o insan islah əhli olanda sən də islah əhli olacaqsan. Bugün o insan ifsad əhli olsa, Allah qorusun. Sən də olacaqsan ifsad əhli. Sən Rəbbinə bağlı ol. Kiməsə bağlı olma. İnsanın imanı kimləsə ölçülmür. İnsanın imanı Rəbbi ilə öz arasında olur. Əlaqə ilə ölçülür. Və üçüncü də Rabbani olmaqdır. Alimət, üçüncü, Allaha bağlı ol. Kiməsə yox, Allaha bağlı ol. Üçüncü də budur. Yəni, bir şey olanda tez Allahla məsələni ilə əlaqələndir. Başına müsibət gəlir. Deyilən ki, öz günahın ucbatından o mə əsabəkə min həsənətin fəmin Allah. Əgər sənə bir xeyir baş verərsə, bil ki, Allahdandır. Ayədir bu. Nisa surəsində. Və deyir ki, وَمَا أَصَابَكَ مِنْ سَيِّئَةٍ فَمِنْ نَفْسِكَ Əgər sənə bir müsibət baş verərsə, deyir, bu sənin öz nəfsindəndir. وَكَفَى بِاللَّهِ شَهِيدًا Allah şahid olaraq kifayətdir. Allah şahid. Ona görə insan gərək Allaha bağlı olsun. Kiməsə bağlı olmasın. Ola bilsin ki, insan deyər ki, filan kəs azdır, subhanallah, filan kəs azdır. Azam filan kəs nə edirsən? O qədər insanlar olub ki, 10 il, 20 il Allah bizi sabit etsin. İman üzərində sonra azıb, sən də ona baxıb azacaqsan. Yox. Və yaxud da görürsən ki, gəlir kimdənsə kömək istəyir, yardım istəyir və yaxud da kimsə bunun istəyini yerinə yetirməyib. Görürsən ki, subhanallah, bu insan ibadətdən soyuyub və yaxud da gedib başqa işlərlə məşğuldur, Allah qorusun. Və yaxud da cahilləşdi və yaxud başqa yollara düşdü. Sən kimə ibadət edirdin? İbadəti kimlə ölçürdün? Kimlənsə ölçürsən, sən get onu kimi olar. O azsa sən də azacaqsan. O kafir olsa sən də kafir olacaqsan. O fasik olsa sən də fasik. O alimlərə pis sözlər isə sən də alimlərə pis sözlər deyəcəksən. Çünki sən ona bağlı olmasan və sən onun haqqında həddi aşmısan. Yəni burada iki tərəflidir. Birinci tərəf odur ki, bəzi insanlar kiməsə bağlıdır. Bir kəsə bağlı olmaq. Bir kəsə bağlı olmaq yalnız kimin haqqıdır? Allah Rəsulullah sallallahu aleyhi və səlləm. Biz yalnız ona bağlı ola bilərik. Heç kimə bağlı ola bilmərik. Çünki o məsumdur, xatasızdır o. Bu əhl-i sünnənin etiqadıdır ki, peyğəmbərlər məsumdur. Onlar bizə çatdıranda biz ona bağlı olmalıyıq. Bəli. Çünki Allah bizə əmr edib. Yəni, لَقَدْ كَانَ لَكُمْ فِي رَسُولِ اللَّهِ اُسْوَةٌ حَسَنَةٌ
Allah Rəsulunda sizin üçün gözəl yenə var, ibrət var. Yəni ona tabi ol. İbrahimdə sizin üçün gözəl ibrət var. İbrahim kim ol? Aleyhissalam. Amma kiməsə bağlı olmaq olmaz. Yoxsa insanlar kiməsə bağlı oldular, onlar alimlər haqqında pis danışır, bu da pis danışır. O sabah Allah qorusun, ribanı halal görsə, bu da ribanı halal görəcək. O içkini halal görsə, deyəcək, içki halaldır. Problem yoxdur. Çünki ona ibadət edir o. Allaha ibadət etmə. Amma insan kimə bağlı olmaq? Rəbbinə bağlı olmalıdır. Allah Azəbə Cələ qadğan edib kiməsə bağlı olmağı. Və yaxud da kimsə mənim işimi düzqoş eləmədi. İndi mən, əlhamdülillah, yəni, daha mənə sərf eləmir. Belə yox. Kimə ibadət edirsən sən? Allaha ibadət etmək lazımdır. Kiməsə yox. Kiməsə bağlı. Ola bilsin ki, kimsə səndən üz döndərsin. Məhcid əhlindən ola bilər. Bəzi insanlar görürsən ki, kimsə var deyə məhcidə gəlmir insan. Allah haqqı var. Gör, bunun imanına bax bu insanın. Kimsə var deyə məhcidə gəlmir insan. Sən məhcid Allahın evidir, kimisə yox. Qoy gəlsin, o geçsin. Elə insanlar olub, indi kafirdilər, əvvəl məhcidə gəlib gedib, Allah bizi salamat etsin. Eyni sən, yəni sabah o yenə məhcidə gələcək deyə, sən deyəcəksən ki, mən filan kəs məhcidə gəlir. Rəbbin sənə əmr edir ki, sən məhcidə gəl. Allah Azəbə Cəllə Quran kəm buyurur ki, nə deyir məhcidə gəl ayəsi? İzənu deyələ salat mi? Yəvmü cümə fəsəu ilə zikrillə və zərbəyin. Cümə günü namaza çağırılanda namaza gəlin, alış-verişi buraxın və həmçinin, yaxşı bu cüməyə, cəmaatda dəli, cəmaat Allahın əl cəmaatı. Yox, ayə, ayə. Hədislər çoxdur. Cəmaat namazı, hətta bu insanın imanının göstəricisi cəmaat namazı. Allah Azəbə Cəllə, vərkəu mərraki. Ruku edənlərlə bərabər gəl, ruku et orada. Səcdə et. Yəni, ruku namazın ən böyük rukunlarından biridir. Ona görə Allah Azəbə Cəllə rukunu misal çəkdi. Və yaxud da səcdə edənlərlə bərabər səcdə et. Yəni, necə ki, Fatihəyə Allah Azəbə Cəllə qudsə hədisdə namaz deyib. Ki, mən namazı qulumla iki yerə böldüm aramda. Yəni, Fatihə surəsini qəst edir. Bu qədər kifayətdir. Allah Azəbə Cəllədən istəyirəm ki, bizə iman tərbiyəsi ilə tərbiyələnməyə məhvəq etsin. Allah Azəbə Cəllə bizi imanlı qullardan eləsin və iman üzərində yaşayıb, iman üzərində canımızı yəni alsın və son nəfəsdə bizi lə iləllah deməyə məhvəq etsin. Və axırı dəvana, elhamdülillahi rəbbil aləmin, subhanəkəllahumma hamdik, əşhədu an lə iləhə illə əntə, əstəqfiruka, təvbə.